Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakı-Sumqayıt yolunda ard-arda 5 maşın vuran sürücü hadisənin necə baş verdiyi barədə məlumat verib. Sfera AS xəbər verir ki, Bakı TV-yə açıqlama verən sürücü Elməddin Abbasov qeyd edib ki, özü şəkər xəstəsidir və meyvə alveri ilə məşğuldur. 2009-cu ildən şəkər xəstəliyindən əziyyət çəkirəm. Məndə şəkər qalxıb düşür. Ona görə də cibimdə həmişə konfet gəzdirirəm. Hadisə günü meyvəli bazarında işimlə əlaqədar çıxandan sonra bir konfet yeyib yola düşmüşəm. 6-cı mikrorayona getməli idim. Gedib çıxmışam Sumqayıta. Sosial şəbəkələrdə bilib-bilmədən danışanlara demək istəyirəm ki, şəkər xəstəsiyəm və komada olmuşam. Sürücü onu da əlavə edib ki, işi maşınla meyvə alıb satmaqdır. Bugünə qədər belə bir problem yaşamamışdım. Ailəmi, uşaqlarımı bu iş sayəsində dolandırıram.